Danış Aytama'da, Aytama'da, çok sağ ol. Danış Aytama'da, meydan senin kız. Olandan geçenden bir söhbet eyle. Lele gediklerde yalnız kalmasın, Kerem'i hatırla, keremet eyle. Bu telli hanıma minnettarım ben. Qədəm qoyub bizə uzaqdan gəlib. Saymayıb zəhməti, edib hörməti. Xaric ölkələrdən, Qazaqdan gəlib. Gör, hardan gəliblər. Ya bunlar, ora xaricdir, bunlar da xaricdə yaşayır. Ailədə şirinlik, ay cəhum, məhəbbət ola. Heç kim dalaşmaya, nə utanmaya. Ürəkdən ürəyə kəsə yol ola, biri aloylanıb, biri sönmüyə. Namərdin təhnəsi mərdi əritdi. Ona baxmayaraq, mərd yenə mərddi. Dünyada ən çətin dözülməz dərddi, sən qanasan qarşındakı qanmıya. Ay Mustafa, ay təkəli Mustafa, Allah sənə rəhmət edə. Ay Mustafa, yaxşı öyrət naşıya. Bəlkə ay telli xanım, o da namus qeyrət daşıya. Arvat 99-unda gedər, kişi biraz yaşıya, niyə? Namusu arada taftalamıyor. Öpürəm bütün qorçalı sevənləri, elə sazım ona köhnüyümsən deyin, ürəyim durmadı gəl. Sən həmişə belə havalı danışırsan, yoxsa bizi görüb havalanı? Mən də deyirəm, sevgini sevgidən seçə bilərəm. Sevgi şərbətini içə bilərəm. Qardaş, mən sənin könlümdən sadəcə keçə bilərəm. Amma sənin olmağımı yadığından çıxar deyə. Beş qozur, ay deyirlər, beş qozur. Öpürəm, var o. Deyir, qanmayan adamı qandırmaq olmur. Tələsik qonağa cızbız yaşıdır. Başınlar da delə tezcə geçsin, geçsin. O götün buram, dur buram. Zavodu buyurub çağırmaq olmur. Qulluq eləməyə cır qız yaşıdır. Yaxşı oğlanlarla yaxın olasan, hazırlıqlı bir volquya dolasan. Yaşlı qarda, ay telli xanım, üst qulaqda yey, içib, çalasan. Üstündən basmağa qarpız yaşıdır, aşıq rəhəmi. Aşıq qəm eyləməsin. Yad sana yaddı, tersiz qohumlar da yad kimi zaddı. Kişinin urvatı aymır əli, bircə arvatdı, şüursuz oğuzdan kör qız yaşıdı. Öpürəm ay kendi damen yeri. Deyirəm ki, mənim paç eşkimi kimə dəyişdin? İlləyən bir tarı simə dəyişdin? Zaman mı dəyişdi, sən mi dəyişdin? Mən o sevgilinəm, sən o deyilsən. Zarafat eləyirəm, ey havalanarsan birdən. Günahım da yoxdur deyən bağışla. Səbəbsiz başımı əyim, bağışla. Mənə elə baxma, dalğın baxışla. Mən o sevgilinəm, sən o deyilsən. Gülüş mü, yaş mıdır gözümdə donan? Sevgi təbəssümü üzündə donan. Ön yıxılmasın, bilirsən mi? Sənə səndən çox yanan. Mən o sevgilinəm, sən o deyilsən. Sən adın nədir? Hasan, aha. Deyirəm, əzizim bəstələndi, kül yığdım dəstələndi. Mirəli məllimə bir göz vurdum, Hasan məllimdə xəstələndi, sənin qadaların alaram. Bax, sən azarın buydu, bax, ömründə belə. Təşəkkür eləyirəm, çox sağ olun, minnətdaram. Sağ ol, telefonu, alqış gəlsin, mərhəbə bu şərəfə, əlbəttə ki.